Bugün Azərbaycan Dövlət Bayrağı günüdür. Türkiyənin tanınmış siyasi, ictimai xadimləri, sənət adamları bu münasibətlə Azərbaycan xalqını Haber Global'a göndərdikləri maraqlı video ilə təbrik ediblər. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bayram təbrikini bu sözlə dilə gətirib. Bir millət, iki dövlət ifadəsi ilə güclənən qardaşlığımızı daha yüksək səviyyələrə çıxarmaq həm ortaq mirasımıza, həm də gələcək nəsillərə olan borcumuz və vəzifəmizdir. Çünki azadlığımız, gələcəyimiz, əminamanlığımız bir-birinə bağlıdır. Türkiyə Azərbaycandır, Azərbaycan Türkiyədir. Azərbaycanın Xarici İşlər Nazirliyinin rəhbəri Elmar Məmmədiyarov bu dəyərli təbrikə görə həmkarına dərin təşəkkürünü ifadə edib. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop bildirib ki, Azərbaycan Türkiyənin olmadığı yerdə həmişə onların hüquqlarını layiqincə müdafiə edib. Türkiyə Böyük Millət Məclisinin sədrinin vəkili Levent Gök, CHP lideri Kemal Kılıçdaroğlu, İstanbul Büyükşehir Belediyesinin başçısı Əkrəm İmamoğlu, Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun sədri Şamil Ayrım, MHP rəhbərinin köməkçisi Mövlud Qarakaya, AKP Qrup Başqan Millətvəkili Əmin Akbaş oğlu, tanınmış türkəli aktyor və şoumen Okan Bayülgən, modelyer və müğənni İvana Sərt, müğənni Hakan Pekər, musiqiçi Mustafa Ceceli, futbol şərhçisi Tümər Mətin, tanınmış aparıcı Səba Tümər, aktyor Selim Bayraqdar, müğənni Ebru Yaşar kimi tanınmış siyasət, ictimaiyyət və sənət dünyasından olanlar Azərbaycanı bayraq günü münasibəti ilə təbrik edib. Bayrağımızın əbədi dalğalanmasını arzulayıblar. Qeyd edək ki, Azərbaycanın üç rəngli bayrağı dövlət rəmzi olaraq Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin 1918-ci il 9 noyabr tarixli iclasında qəbul olunub. 1920-ci il aprelin 27-sində Bolşevik işğalından sonra Azərbaycan Xalq Cəbhəsinin bayrağı Azərbaycan SSR-nin qırmızı rəngli oraq çəkici bayrağı ilə əvəzlənib. 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qərarı ilə bərpa olunaraq Muxtar Respublikanın dövlət bayrağı kimi qəbul olunub. 1991-ci il fevralın 5-də Azərbaycan Ali Sovetinin qərarı ilə hazırki üç rəngli və ay ulduzlu bayraq müstəqil respublikanın dövlət bayrağı elan edilib. Azərbaycan prezidenti İlham Əliyevin 2009-cu il noyabrın 18-də imzaladığı sərəncamla 9 noyabr tarixi dövlət bayrağı günü kimi qeyd olunur.